Salam, hər birinizi xoş gördük. Mən Taymin Azərbaycan Dili və Ədəbiyyat Fənni üzrə təlimçisi Aqil Əliyev. Sizinlə Azərbaycan Dili və Ədəbiyyat sınav toplumumuzdan, ümumi sınaqlar bölməsindən 17-ci sınaqdan 12-ci sualın izahına baxacağıq. Bunun ardınca isə ədəbiyyatdan bir sualın izahına baxacaq. Ona da bizi izləmədə qalın. Deməli, 12-ci sualda bizdən nə istəyir? Nümunələrdən birində həm də bağlayıcılarının işləmə məqamı digərlərindən fərqlidir. İlk növbədə bu suala cavablarından keçməmişdən qabaq bir şey bilmək lazımdır ki, söhbət tabeslik bağlayıcısından gedirsə, tabeslik bağlayıcısı harada ola bilər? Həmci üzvləri bağlaya bilər, tabesli mürəkkəb cümlənin tərəflərini bağlaya bilər. Bir də olsa əgər söz birləşmələrinin, daha çox da feyli birləşmələrinin tərkibini bağlaya bilər. Ona görə də biz burada bir neçə variantla giriş eləməliyik ki, sualın bizdən nə istədiyini anlaya bilər. Məsələn, A bəndini oxuyuruq, problemi həll etmək üçün həm dostlarını, həm də ailəsini başına toplamışdır. Burada baxıram ki, həm ifadəsi, həm cins tamlıqları bağlayıb. Deməli, müəyyən elədir ki, burada nəyi bağlayıb? Üzüvləri bağlayıb, həmci üzüvləri bağlayıb. B bəndinə gəlirik. Şaxtanın şiddətindən həm dişi dişinə dəyir, həm də bənizi ağapaq ağarmışdır. Verilən cümləyə baxsaq görərik ki, bu cümlə mürəkkəb cümlədir. Deməli, dişi dişinə dəyir və bənizi ağarmışdır. Fərqli xəbərlər, fərqli mübtədalarla əlaqələndiyi üçün mürəkkəb cümlədir. Deməli, burada nəyi bağlayıb? Cümlələri bağlayıb. Keçdi C-yə, həm kitablarımı, həm də hələ çap olunmamış yazılarımı yandıracaq, qələmi bir kənara qoyacaqdım. Deməli, həm kitablarımı, yenə həmcə tamamlıqlar, həm də yazılarımı. Nəyi bağladı? Burada da üzvləri bağladı. Keçdi D bəndinə, oğul dərdi həm onun qəddini bükmüş, həm də əvvəlki təbəssümünü üzündən aparmışdı. Nə etmişdi? Qəddini bükmüşdü, nə etmişdi, üzündən aparmışdı, nə oğul dərdi, yəni həm aparmışdı, həm qəddini bükmüşdü, həm siz xəbərləri bağlayıb, burada da mənələrdəki üzvləri bağlayıb. Keçdi digər suala, həm Ruslan, həm də Vaqifin qardaşı buna bir şey söyləməmişdilər. Bəli, baxırıq ki, həm Ruslan söyləməyib mübtəda, həm də Vaqifin qardaşı, həm siz mübtədaları bağlayıb, burada da üzvləri bağlanmışdır. Deməli, müəyyən elədik ki, sualın şərtinə görə fərqli məqam haradaymış? Məhz B bəndi deymiş, deməli, bu da sualın cavabıdır, elə B bəndi oldu. Keçdi digər suala, ədəbiyyatdan olan suala. Ədəbiyyatdan isə əvvəlcə mənə eləmişik ki, 31-ci sualı deməli, sizlər üçün izah edək. 31-ci sual Nizami Gəncəvinin İskəndərnamə payması ilə bağlı sualdır. Deməli, burdan danışırıq bu haqda. Sual bizdən nə istəyir? Deyir ki, Nizami Gəncəvinin İskəndərnamə əsərlə bağlı biri yanlışdır. Burada diqqət eləyək, deməli, şair bu poemanı yazarkən bəzi çətinliklərlə üzləşmişdir. Bəli, bilirik ki, bədii əsərin əvvəlində Nizami Gəncə bu haqqı danışır, deyir ki, həm yol dolaşıq idi, mənbələr az idi, mən bir neçə mənbə araşdırdım və s. və ilaxır, yəni heç də məlumatlara rahat şəkildə çatmadığı üçün çətinliklərlə üzləşdiyini qeyd edə bilərik. B bəndinə keçirdik, əsərdən belə anlaşılır ki, müəllif müxtəlif dillərə bələd olmuşdur. Bəli, orada Pəhlavi, Yahudi, Nəsrani mənbələri var. Nizami Gəncəvi onlardan istifadə edərkən, deməli, ən azından o dilli biliklərə sahib olub. Deməli, bu da doğru fikirdir. Dərbəndin İskəndər tərəfindən tikildiyi məlum olur. Bəli, bu İskəndər poemasında belə bir hissə var. Şair İskəndər haqqında olan bütün məlumatlardan bəhrələndiyini xüsusilə vurğulayır. Xeyr, bu fikir yanlış fikirdir. Niyə? Çünki bayaq da qeyd etdik ki, İskəndər poemasının əvvəlində elə müəllif bu əsərlə bağlı məlumatların azlığından şikayətlənir. Ona görə də D bəndi burada yanlış fikir hesab olunur. Və gəldik E variantında isə söz səlis olsa da yol dolaşıqdır. Deyərkən şair mənbələrdə İskəndər haqqında məlumatların azlığı nəzərə tutulur. Bəli, burada da bütün məlumatlara yol açıqdır, amma söz səlis olsa da yol dolaşıqdır. Onu deyir ki, elə bu da A bəndi fikri qüvvətləndirir. Deməli, İskəndər haqqında məlumatların azlığı burada xüsusilə vurğulundu. Çünki bu da doğru fikirdir. Cavabımız da oldu. Deməli. Bu qədər əziz müəllimlər, sizə imtahanlarda uğurlar arzu edirik. Növbəti izahlarda görüşənədək sağ olun.